bir ölkənin inkişaf səviyyəsinin əsas göstəricilərindən birini də vətəndaş məmur münasibətlərinin və xalqa xidmətin səviyyəsi təşkil edir. Məmur vətəndaşlarla dövlət arasında körpüdür, hətta dövlətin özüdür. Məmur tutduğu peşənin əhəmiyyətini dərk etməlidir. Məmur pisdirsə, onda dövlətin nüfuzuna xələl gətirir. Demək, məmur ehtiyatlı olmalıdır, xidmət etdiyi insanlara sevgi aşılamalıdır. Məmur vətənpərvər, milli maraqlara sədaqətli olması ilə yanaşı, vətəndaşlarla dil tapmağı bacarmalı və intellekti ilə fərqlənməlidir. Gəncə Şəhər İcra Hakimiyyətinin fəaliyyəti ilə bağlı şəhər sakinlərinin fikrini öyrənək. Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov, gənclərin qısa müddətdə çox sevimli bir icra başçısına çevrilmişdi. Mən həm şəhər sakini, həm də Qarabağ müharibəsi qazisi kimi icra başçısının fəaliyyətindən çox razıyam. Belə ki, cənab prezidentin şəhid əlilərinə, qazi əlilərinə, müharibə iştirakçılarına, ümumiyyətcə Qarabağda döyüşmüş, qan tökmüş şəhər sakinlərinin onların sosial problem həllində icra başçısını müstəsna rol oynayır və bu istiqamətdə də hər icra başçı və onun komandası mütəmadi olaraq şəhid ailələrlə görüşür, Qarabağ qazilərlə görüşür, onların fərdi problemlərinin və ya ümumilikdə onların problemlərinin həllini çalışır və bir şəhər sakində, yəni Qarabağ qazisi yox, bir şəhər sakində onun kimi də icra başçılığı fəaliyyətini belə qiymətləndirə bilərək ki, şəhərdə əmin-amanlıqdır, şəhərdə quruculuq və abadlıq işləri aparılır, küçə deməli asfaltlanması, küçə işıqlandırılması bilirsiniz ki, şəhər mədəniyyətinin bir növüdür və bu istiqamətdə də şəhərin digər yerlərində, yəni əsas mərkəzi küçə prospektlərində deyil, ən çox da belə götürək digər küçələrdə və məhəllələrdə abadlıq işlərinin aparılması mütəmadi olaraq diqqət mərkəzində, yəni biz onları görürük. Bu bizim yaşayış məntəqəsinin yaxınlığında məhəllələrin asfaltlanması, sonra o məhəllədə müəyyən qurğuların quraşdırılması, bunlar hamısı icra hakimiyyəti Niyazi Bayramovun fəaliyyətinin nəticəsidir. Niyazi müəllim insanları mütəmadi qəbul edir, onların problemlərlə məşğul olur. Xüsusilə öndə şəhid ailələri, qazi ailələridir. Şəhərdə quruculuq, abadlıq işləri çox sürətlə gedir. İnsanların rahatlığı üçün, bax bizim durduğumuz parkın yaxınlığında yeni asan xidmət açılmışdır. O da əvvəlki köhnə asan xidmətdə sıxlıq aradan qaldırıb. Böyük dünya səviyyəsində idman kompleksi tikilir, yaxın bu yaxınlarda açılış olar. Binaların dam örtüyü dəyişilir, yenilənir. İnsanların həyatı günü-gündən sadələşir, asanlaşır. Su çəkilən küçələrdə asfaltlanır və işıqlanma gedir. Hətta elə küçələr var ki, Gəncə şəhərində heç vaxt işıqlanma olmamışdır. Yəni, insanlar kustar üsulla özləri nə işıq düzəldibsə, o da onunla işıqlanırdı. Amma hal-hazırda həmin küçələr, hətta asfaltlanmamış küçələrdə belə işıqlanma var. Gecə günüz kimi işıqlıdır və kommunal tərəfindən, biz müşahidə elədiyimizi deyirik, kommunal tərəfindən mütəmadi oralar təmizlənir və şəhər gördüyünüz kimi təmizlik içərisində, təmizlikdir şəhərdə. Məktəblərdə bir yenilənmə baş verib. Gəncə şəhərində demək olar bütün məktəblər bir neçəsini çıxmaq şərti ilə yenidən qurulub və yaxud da uçurularaq yenidən tikilib. Şəhər günü-gündən yeni simasını alır. Gəncə Dövlət Universitetinin əməkdaşı kimi, həm də eyni zamanda Gəncə şəhər sakini kimi cənab başçının Niyazi Bayramı gördüyü işlərdən çox razıyıq. Əlbəttə, şəhərdə görülən quruculuq abadlıq işləri göz qabağındadır. Bir çox yerlərdə asfalt örtüyünün çəkilməsidir. Eyni zamanda Sovet sistemindən, Sovet dönəmindən qalmış bir çox kanalizasiya sistemlərinin, çirkli su qovşaqlarının yenidən qurulması, yaşıl şəhər layihəsinə də keçirilməsi, eyni zamanda yeni yaşayış məntəqələrinin abadlaşdırılması və salınması kimi işlərin görülməsi əlbəttə ki, Niyazi Bayramovun fəaliyyəti ilə bağlıdır. Və dövlətimizin başçısı cənab İlham Əliyevin etimadına demək olar əsasən
və onun xüsusi göstəriş və tapşırıqlarına əsasən Niyazi Bayramov Gəncə şəhərində quruculuq abadlıq işləri görür və bu günləri də bir çox bölgələrdə, şəhərin bir çox ərazilərində işıqlandırma sistemləridir. Eyni zamanda yeni yol infrastrukturlarının qurulmasıdır. Bu kimi işləri daha geniş və iri miqyasda həyata keçirir. Və qeyd etmək lazımdır ki, eyni zamanda köhnə binaların dam örtülərinin dəyişilməsi prosesi də həyata keçirilib, başa çatdırılmışdır. Və Niyazi Bayramov əlbəttə xalq içərisindədir və əhali ona etimad göstərir və ən yaxşı icra başçılarından biridir ki, ölkə rəhbərinin göstərdiyi tapşırıqların hamısını layiqincə yerinə yetirir. Cənab Prezident bir dəfə yeni təyin olunan icra başçılarını qəbul edərkən dedi, siz sadəcə mənim tapşırıqlarımı yerinə yetirməlisiniz. Bu tapşırıqlar isə çox sadədir. Daim vətəndaşlarla bir yerdə olmaq, xalqın qayğıları ilə maraqlanmaq, rüşvətxorluğa, korrupsiyaya qarşı amansız mübarizə aparmaq, rayonların sosial-iqtisadi inkişafına töhfələr vermək. Bu tapşırıqlar çox sadədir. Əgər siz bu tapşırıqları ləyaqətlə yerinə yetirsəniz, onda həm dövlət sizin işinizdən razı qalacaq, həm də sadə vətəndaşlar. Həqiqətən də belədir. Gəncə şəhərinə erməni vəhşiləri tərəfindən raket zərbələri indiriləndə mən həmişə hadisə yerinə gedirdim. Həmişə Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, onun müavini Səməd Tomyevi hadisə yerində gördüm. Bəli, bunlar həqiqətən də cənab prezidentin tapşırıqlarına əməl edərək həmişə xalqın arasındaydı. Niyazi müəllim çox sadə bir insandır. İstənilən vətəndaş ona yaxınlaşıb öz sözünü deyə bilər. Özünün problemi barədə müraciət edə bilər. Mən dəfələrlə şahid olmuşam, hətta yas mərasimlərindən çıxanda belə cənab başçıya yaxınlaşıb vətəndaş öz problemi barədə müraciət edib. O səbirlə onları dinləyib və onun problemlərinin həlli istiqamətində lazım addımlar atıb. Gəncədə şəhid ailələrinə, qazilərə, müharibə veteranlarına həmişə böyük diqqət qayğı göstərilir. İstər icra başçısı, istərsə onun müavini Səməd Tomyev və digər strukturların əməkdaşları vaxtaşırı olaraq belə kateqoriyadan olan insanların evlərinə baş çəkir, onların problemlərinin həlli istiqamətində lazım addımlar atırlar. Gəncədə bu dəqiqə böyük layihələr və böyük işlər həyata keçirilir. Məsələn, içməli su təchizatı, kanalizasiya sistemlərinin yenidən qurulması, abad məhəllələr salınması, Avropa yenidən qurma və İnkişaf Bankının yaşıl şəhər layihəsi, ekoloji park kompleksinin yaradılması və s. Bunlar Gəncədə böyük işlərdir ki, hal-hazırda cənab başçının rəhbərliyi altında aparılır. Kanalizasiya xətlərinin, eləcə də su xətlərinin çəkilişi başa çatan ərazilərdə isə mərhələli şəkildə asfaltlama prosesi həyata keçirilir. Hal-hazırda Gəncənin elə ara küçələri asfaltlanıb ki, hətta Sovet dönəmindən belə orada asfalt olmayıb. Ümumiyyətlə, qısaca demək istəyirəm ki, Niyazi Bayramov, Cənab Prezidentin tapşırıqlarını yerinə yetirən, ləyaqətlə yerinə yetirən bir icra başçısıdır və belə əqdədə olan bir komanda formalaşdırıb. Heydər Əliyev ideyalarına, dövlətçiliyimizə sadiq belə bir şəxsi şəhərimizə icra başçısı təyin etdiyinə görə Cənab Prezidentə öz minnətdarlığımızı bildiririk. Biz isə müsahibəmizə Cənab Prezident İlham Əliyevin bu sözləri ilə yekun vurmaq istəyirik. Gəncə qədim mədəniyyət mərkəzidir və öz qədimliyini saxlamaqla bugün yeniləşir, gözəlləşir. Mən son illər ərzində Gəncədə dəfələrlə olmuşam. Gəncənin yeniləşməsi ilə bağlı bir çox addımlar atılıbdır. Bugün həm qədim, həm müasir Gəncə nəinki Azərbaycanın, regionun mərkəzlərindən biridir.